güzel çekmir, menden ey. Demişəm, hələ mən evde olanda mənə zəng eləmədi. Ay can, gözəl. Can. Qurban olaram sən. Darıxmamış. Amma ölürəm ey sənin üçün ey. Hələ indi sənə SMS yazırdım, yarımçıq qaldı, zəng elədi. Necə? Elə şey olar, mən sənə söz verim, o eləməyin. Qurban olaram sən. Səni popüler edəcəm mənə ey. Özü izbestin popüler. Afak Gəncəli ilə danışmışam. Çıxacaqsan onun verilişinə. Prosu sən iki dənə mahnı tutuzdur. Çıx verilişə də. Lale Azərtaşla danışmışam, hə? Onu da verilişinə çıxacaqsan, ekspert kimi. Gələn qonaqlığa kazinit deyəcəksən. Əlbəttə sən ixtiyarın var kazinitdən bey. Sən əgər üç dənə mahnı tutuzdursun, olan laf ailə işlərlə də qarışa bilərsən.